Hər vaxtınız xeyir dəyərli kanal izləcilərimiz. Masazır qəsəbəsində əsas prospekt yoluna yaxın bir yerdə, yəni prospekt yoluna çox yaxın bir ərazidə belə bir gözəl 3 sotda 5 otaqlı həyət evi təqdim edəcəm sizlərə. Heyət evi tam qoşa daşınə tikilib, yerdən kürsülüdür. Göz görünüşünü görürsüz, çox gözəl tikilibdir. Yerləşməsi mükəmməl formada, yaxındır. Bütün kommunalı var. Qaz, su, işıq hər bir şey var özü də 3 sotdadır. Yerdən də kürsülüdür. Həyətin bu hissəvinə görünüşünü göstərimiz sizlərə. Tam səliqəli. Bu hissədə ağac gücü yerinəzərdə tutulub və evin o hissəsində də ağac gücü yer var və hətta burada əvvəldən olan belə bir meyvə bağı var. Əvvəl bu evin yeri meyvə bağı olub. Evlərimizin sayılar məhduddur əmböyhəyətli olan bu evdir. Bax bu ev. Bu həyətləndi. Tişin haqqında məlumat verib. Kürsdən sonra manolitdir. Mərtəbə arası da maniz betondur. Və qalxıram kürsüdən. Həyətin ümü. Və burada mərmərdir. Ümü bu hissədən görünüşünü göstərim. Qiymət videoda göstərir. Məlumat yerində var. Nəzər salıb baxa bilərsiniz. Evin içinə daxil olmuşuq. 1-ci mərtəbəyə hal-hazırdaq. Sol tərəfdə bizdə ikinci mərtəbə qalxan plitkənə görürsüz, üstü mərmərlidir, tam şəkildə. Birinci mərtəbədə döşəmə tam şəkildə istip oldu. Ev çox gözəl, möhkəm tikilmiş bir evdir. Proyekti, layihəsi də gözəldir. Plitkənin altında belə bir boş bir arası var. Gördüyünüz kimi, kolektor hissəsi bu hissəsindədir və buranı da plitkənin altında bu boş arası üçün ayrıca belə bir gözəl qapısı var. Birinci mərtəbədə bizdə qonaq otağı, mətbəx, yataq otağı və hamam otağı var hamam otağıdır, tam təmiridir. Aksesuallar danışığın əsasındadır. Qiymət bir daha təkrarlayım ki, video görüntünün məlumat yerində qiymət var. Nəzər salıb baxa bilərsiniz. Dərləzin ümumi bu hissədən görünüşünü görürsüz. Burada da yataq otağıdır. Belə iki mərtəbəli evlərdə ümumiyyətlə aşağı mərtəbədə, birinci mərtəbəsində yataq otağının olması çox əlverişlidir. Və bizim burada belə bir gözəl mətbəximiz var. Mətbəx genişdir, gördüyünüz kimi tam şəkildə işıqlıdır. Döşəmə burda da tam şəkildə istehpo oldu, granit döşəməsi. Mətbəxə bu hissəni görməyə görnüşünü göstərəm sizlərə. Tam təmir. Sənədlərimiz var, çıxarışımız var, qanunu notarial qaydalı qətau olacaq. Və keçirəm bu qoşa qapının arxasına sizlərə qonaq otağını göstərəm. Qonaq otağı da tam işıqlı, genişdir. Yola yaxın olması ilə gözəldir, ətrafında yaşayışdır. Maşrutlar başı hərə gedən, Fırdona gedən, Novxana gedən. Gözəl əhəmiyyətdir, qaçırmağa dəyməz. Əsas odur sənət evidir. Pətkəni üstə mərmərdir, çox gözəl işlənmiş pətkəni də. Və burdan iki mərtəbə qaldılmışıq. Dəhlizin görünüşünü görürsüz. Burda bizdə eyvandır, balkon öz həyətinə baxır. Və bizim burda yataq otağı və hamam otağı var. İstərsən bir-bir hamam otağını göstərib. Hər mərtəbənin özünün hamam otağı var. Hər bir üstü. Burda bizdə ən kiçik yataq otağıdır. Aşağıda olan yataq otağı ilə eyni ölçüdədir. Və durduğu döşəmə manolitdir, üstü. Gördüyünüz kimi laminat döşenlib. Burda bizim birinci göyəta otağıdır. Yəni evin ümumiyyətlər 4 ədəd yataq otağı var. Və 1 ədəd qonaq otağı var. Hər mərtəbəsində hamı otağı var. Və ikinci mərtəbəsində özünə ayrıca eyvanı var, balkonu. Kombi xətləri çəkilib, yuxarı mərtəbədə tam hazırdır. Hər bir otaqda ayrı-ayrı xətlər çəkilib, qoyulub, quraşdırılıb. Və keçirəm sizlərə Sonuncu yataq otağını göstərəcək. Instagram və YouTube kanalımıza abunə olmağı unutmayın. Abunə olun ki, saatça çıxacaq bina və həyət evləri ilə bağlı video göndərər. İnkişaf sizlə gələrim görə biləcəksiniz. Son bir də belə üçün təşəkkür edirəm.